Əgər sənin bəxtinə sıçıblar və yol getdiyin yerdə kanalizasiyaya düşərsənsə, nə etməlisən? Qışqırmaq, naxuy heç bir poxa yaramayacaq. Nə qədər götünü cırsan da, xuy kimsə sənə eşitsin. İşıq axtar, bilət. Bu, bir gün öləcəksənsə, o da poxun içində ölməmək üçün oradan xilas olmaq üçün birinci variantdır. Amma işıq tapa bilmirsənsə, poxuy. Başqa variant da var. Sırazı bəxtinə soxub durma. Əyilib əlini gələn poxların axınına sal. Axının əks tərəfinə get. Çünki orada az metan qazı var. Əgər metan qazının səni diz üstə otuzdurub sənə qarşı zorakılıq eləməsini istəmirsənsə, axının əks istiqaməti ilə gedib metan qazından qaç. Turbaları tapmağa çalış. Əynindəki geyimləri çıxarıb turbaların içinə sox. Onda bilirsən nə olacaq? Kiminsə evinin rakılından poxlar çıxmağa başlayacaq. Ev yiyəsi isə öz növbəsində bu hadisəyə olan səbəbi söyməyə başlayacaq. Amma sənin bu söyüşlərə hazır olmaqdan başqa variantın olmayacaq. Nəticə etibarilə santexniklər səbəbi öyrənmək üçün kanalizasiyaya düşəcəklər və sənin olduğun yerə gələcəklər. Göt yalayan, sən bura necə gəlib çıxmısan?